Səbəb nə olursa olsun, hava kifayət qədər soyuqdur və insanlara maraqlı deyil ki, kim işə gedə bilər, kim işə gedə bilmir. Soyuqdusa, yəni hansısa bir şəkildə onların işə getməsi təmin edilməlidir və bu istiliklə təmin olunmalıdır. Yəni öncədən bu e, məlumatlar verilmişdi. Uşaqları var, yaşlısı olsun var, xəstəsi var. Havalar da kifayət qədər soyuqdur. Xahiş eləyirəm bunu gələn dəfədən nəzərə alın. Gələn dəfə gələn də heç olmayacaq. Yəni bu qədər müddət ərzində necə işçilərin işə getməsinə Vebinalarda Və Şəra, vəziyyət necə idi deyilir, dostlar? Bax, istilik verilməyəndə binaların vəziyyəti necə idi? Soyuq idi, isti idi? Bax, bu artıq süjetimiz var, gəlin baxaq. Soyuqdur, çox soyuqdur. Bizdə yoxdur. Ölkə üzrə istiliyin verilməsi qrafikinə görə paytaxtda Noyabrın 15-dən qazanxanalar işə salınmalı olsa da, hələ də bəzi yaşayış binalarına istiliyin verilməsi gecikir. havaların soyuması və bəzi binalara hələ də istiliyin verilməməsi belə bir mənzərənin yaranmasına səbəb olur. Onlayn dərs keçən şagird evin içində qalın qış geyimində oturub, başında papaqı da var. Bəli, bu da başa düşüləndir, çünki evdə istiliyi yoxdur, ev çox soyuqdur. Kamera niyə belə oturmusan dərsdə? Ona görə ki, ev çox soyuqda, topləniyə elə vermirblər. Belə çətindir məbələyə oturmaq, yəni belə dərslərə məşğul olmaq. Ha, hə, çox təsəlli. Paytaxtın əksər ərazilərində analoji vəziyyət hökm sürür. 8-ci, 9-cu mikrorayonların bir sıra yaşayış binalarının sakinləri də istili yüzünə istiliyə yüzünə həsrət idi. Hər yerdə istiliyə ehtiyac var da. Ölkənin qayda-qanunu budur ki, Noyabrın 15-inə istili sistemləri hə, mütləq işə düşməlidir. Həmişə Noyabrın 15-indən verilib, verilməyə yaxşı olardı hər halda. Ehtiyac var. Hər il 15 Noyabr günündən başlayaraq əhalinin istilik təchizatı ilə bağlı şikayətləri daxil olur. Yəni bu günlərdə iki telefon zəng gəlir. Biri şəhərin lap mərkəzindən, Nizami 100-də olan binanın sakinlərindən gəlir. Deyirlər ki, istilikdən əsar alamət yoxdur. Əhali gözləyirdi ki, səbrsilə istilik olacaqdı, lakin olmur. Ekspertlər bu sahədə adiatı qurumların fəaliyyətinin qənaətbəxş olmadığını deyir. İstiliyi vaxtlı vaxtında verə bilmirlər. Əhali də bundan əziyyət çəkir və ona görə də bullara lazım olan məbləği vermirlər. Əgər evə istilik gəlmirsə, bu abonent yağdırıb verməlidir. Birdən qar yağır. Deməli bu yorğana bürünüb yatmalısan. Noyabrın 15-i gələcək. Bunlar başlayacaqlar işləməyə. Ayın 20-sinə, 25-inə qədər çəkəcək pulların istiliklə təmin eləməyi. O da ala yarımçıq. Mövzui ilə bağlı Azər İstilik Təchizat Açık Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Qurumdan məsələyə münasibət bildirmək istəmədilər.